SMS nömrəsi 705. Səbinə heç gözləmədiyimiz bir tərzdə şiştər təsniflər oxudu bizim üçün. Həqiqətən, Səbinə, heç səndən bax, bu cür boğazlar, bu cür bir melizmatika gözləmir. Halbuki sənin həqiqətən də Avropa üslubunda olduqca gözəl ifa tərzin var. Bu mahnıları sənə kim öyrədib ifa eləməyi? Yəni, müəllimin belə bir ustadın var mı ümumiyyətli bu sahədə? Mənim müəllimim Vaqif Gərəzadədir. Alqışlar Vaqif müəllimə. İstərdim Vaqif Gərəzadə salamlayaq. Biz də əlbəttə ona, ümumiyyətlə, Vaqif Gərəzadə Azərbaycan estradasına elə isimlər bəxş eləyib ki, sən də onlardan birisən və həqiqətən də Vaqif müəllimə Allah can sağlığı versin ki, elə bu cür isimlər davam etsin gəlməkdə. Bu sənin ən çox sevdiyin bizim milli mahnılardır, yoxsa var yenə repertuarında sırf milli üslubda olan mahnılar? Ümumiyyətcə, Şüştər bu Şüştər üstündə olur. Ümumiyyətcə, Şüştər mənim ən sevdiyimlərdən biridir. Hı-hı. Ən çox mənim sevdiyim muğamlardan Bayat Şirazdır, sonra Şur, sonra Şüştər. Amma Şüştərin öz yeri olarsa, ürəyi var. Aha. Öz səslənməsi var. Səbinə, desən ki, muğam da oxuyuram, təəccüblənmərəm. Hələ ki, çox təəssüf ki, hələ ki deyə bilmirəm, amma müdvaram ki, deyəcəm onu, istəyirəm. İnanırıq buna. Səbinəyə alqışlar istəyəcəm sizdən, çünki həqiqətən də alqışa layiqdir.